Etmiş məni öz hüsnünə heyran qobu kəndi. Etmiş məni öz hüsnünə heyran qobu kəndi. Layiqdir qoşam şəhərinə dastan qobu kəndi. Zövq almadadır kim görə xoş mənzərəsindən. Dağlar arası bağ gülüstan qobu kəndi. Tarixi qədimdən də qədimdir bu diyarı. Qardaşdır sənə bil ki qobustan qobu kəndi. Hər kim ki gəlib burada səmimiyyəti görsə, istər ki ola bir daha mehman. Qobu kəndi. İslami dəyərlər qorunub daima burada. Haqq ilə olub qaili Qur'an. Qobu kəndi. Qoynunda qəzənfər kimi rəssamın olubdur. Yad eyləyirik biz onu hər an. Qobu kəndi. Keçmişdə sənətkarlar olub, indi də vardır. Keçmişdə sənətkarlar olub, indi də vardır. Daim olacaq olma nigaran. Qobu kəndi. Bir vaxtın məbalı səsinin sehrinə düşdüm. Ad qoydu bu yerdə o xoş əlhan. Qobu kəndi. Şeirə, qəzələ, musiqiyə özgə həvəs var. Nə məclis olan zövq alır insan. Qobu kəndi. Yaddaşda qalıb şeir qəzəllər ilə məcruh. Vermiş vətənə böylə qəzəlxan. Qobu kəndi. Ağ deyilədi bir vaxtı Sülüddin ilə Əhməd, indi isə Emin ilə Ataxan, qobu kəndi. Rafiq ilə Tahir çala Rauf ola xoşhal, şeyri ilə Məlik ta asa meydan, qobu kəndi. Sərpayı Rauf sözdə bütün möhkəm adamdır, o harda var orada olu səhman, qobu kəndi. Mən də səlim, istərdim olan bu yerə sakin, bir gün olaram olsa gərimkan. Qobu kəndi. Var ol sənə, var ol, var ol. Allah sağ ol, kəndi qalmasın. Salamat eləsin inşallah.